keçirə gedəndə ora. Çünki mənim heç bir günahım yoxdur ki, mən buradan gedim. Hara gedəcəm? Hara gedəcəm axı? Yerim var. Bir otaqlı mənzil almışdım yoldaşımdan ayrılandan sonra. Öz evimi onlara təhvil verəndən sonra. Sonra bu, qırığıma girib o evi saqdırdı mənə. Ay qız, bu düz deyir. Evin satıb pul eləmsən sən bunu? Hə, düz deyirəm, düz deyirəm. Bir dənə evi var idi, qırığımına gücünə sattım. Hmm. Ay qızım inüstə gedir, vay qızım inüstə gedir. 20 minini apardım verdim qızına. 20 mini də yiyir də bacı. Neçə il də yiyir, bu 20 min balanlamır, ha? Elə gedir də. İndi mən, ay, kül başvəsim özəl, evdə avas eləyir sənə. Yo, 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 elə bu günləri gedəcəksən. Bu günləri gedəcəksən. Günah səndədir. Kəsin səsinizi, danışmayın. Deyən görüm, nə olub? Xoşma gəlmədi, səsinin tonunu qaldırırsan. Ha, səsinin tonu nə qaldırırsan, hə? Nə qaldırırsan səsinin tonu? Gördün də. Ay qız, biz buna səhərdən yazığımız gəlir. Biz bunu evdə saxlamaq üçün bir plan hazırlayırıq. Bunu bizə elədiklərinə baxır. Gördün də. Onda sən o yaxşı əhilləşdirməmsən də. Bu nə sözdür düşüb ağzıma? Verərdim mənə, mən onun gözünün odunu elə alardım ki. Ayağa qalq, otur. İki gün onu mən əhilləşdirərdim. Əhilləşdirərəm? Atan yaşlı kişiyə oturmuşam qabağında, mənə o sözü deyirsən. Hörmətsizliyə deyirsən. Sən kimsən ki mənə əhilləşdirəsən? Zorbaqda zəttə işləyirsən? Yo, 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 elə bu günləri gedəcəksən. Bu günləri gedəcəksən. Günah səndədir. Sən də bildiyi danışırsan, bilmədiyi ilə danışırsan. Baxsın, Özər. Çıx get, çıx get, çıx get demə. Nədir Alfons kimi oturmuşsan evdə? Alfons da demə mənə, xayiş edirəm. Yoxsa bab, bu rəfiqənin yanında, bu nərminin yanında. Açaram sandığı, tökərəm bambığı. Hər şeyi deyərəm. Hər şeyi bana deyərəm, hər şeyi bilər, onda sənə nifrət edəcək. Dur, evi tərk elə, çox xaş edirəm. İş ki belə oldu, ev yox. Dur, qəşət, sənə belə sakit, sakit, get. Paltarlarını da yıxsın. Aa, sən buna bax, hələ dil qaldırır üstümə. Üstümə. Sən bilsən bu sumuzlar nə yuvanın qoşudur. Bir də evə onun rəfiqəliyi eləməzsən. Düz deyir. Bax, qızım, mən deyirəm sənə. Mən neçə il bundan qabaq bir idarədə direktor mavini idim. Bu da katibəm. Mənim otağım direktorun otağı ilə üzbəyüz idim. Qardaş, vəziyyət necədir? Sən geçinmək istəyirdi istiqarda. Deyirəm, vəziyyət necədir? Bu, əvvəlki ərindən ayrılmışdı. Mənimlə nəzakətlə dolanırdı. Ay, qulluğumda deyənirdi. Məmiş məllim, çay istəyirsiniz, bəlkə kofe verim sizə, bəlkəm açsınız, yemək verim. Bax, direktorsun yaxşı yemək gətirmişəm, siz də yiyin ondan. Gədir, o dəkdir. Ay, sən böyük, sən gedişim, işimlə məşğul. Bir dəfə bu, gəldi ki, məmiş verim, yaxşı kinoya bilet almışam, gəl axşam gedək. Mən də tək qadınam, kimdən gedimi, elə bir rəfiqəm də yoxdur. Neysə, bu mənim saqqızımı uğurladı, məni apardı kinoya. Mən elə bir adamam ki, işə gedib, evə qayıdırdım.
O gün mən evə saat haradasa 10-da 11-ə işləmiş çatdım. Məyət yoldaşım qapıda məni qarşıladı, acıladı. Dedi, bu vaxtdan haradan gəlirsən? Açdım, dedim, ərma küsü məndən. Bir neçə gün məni dindirmədi. Sonra canım sənə desin, Nərmi xanım, günlərin bir günündə bu gəldi ki, ay mənmiş qardaş, neçə gündür mənim arxamca bir nəfər düşüb. Mən ona filan qədər pul borçluyam. Hədəliyir məni. O gün isə onu ötürdüm evə. Güclə dedi ki, bəs gəlib evimdə bir stəkan çay içməlisən. Arvatla da təzə-təzə barışmışdıq. Zəng elədim. Dedim ki, mən iclasdayam, biraz gec gələcəm, narahat olma. Dedi, yaxşı. Bu da zəng edib idarəyə. Bizdə gözətçi var. Zəng edib ona. Soruşub, sizdə bugün iclas var. O da deyib, nə iclas? Bizdə iclas 3-4 aydan biri olur. Gəlmişəm evə. Hər şeyi boynuma almışam. Nə var onu demişəm. Ərvat yenə küsdü mənlə. Getdi, atası gündə qaldı bir həftə. Sonra canım sənə desin, Nərmi xanım, günlərin bir günündə arvadıma mesaj gəldi. Sənin həyat yoldaşın artıq bir ay olar ki, işçilərinin biri ilə gəzir. Oxudu mesajı, dedi, yox. Mən səninlə yaşaya bilməyəcəm. Gəl ayrılaq. Dedim, Allaha bax, tanıya bax, yalan söhbətdir, belə şey olmayıb. Dedi, yox, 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 xeyr, yox. Heç nə sübut eləyə bilmədim ona. Az, bu düzdür. Elə olur, vay qız. Bəs sən mənə demişdin, nə bilim, məmişin həyatı başqa cür olub, özü gəlib mənə alıb, pis vəziyyətdə idi. Az, bu nə danışır? Xeyr. Əslində, elə olmayıb. Elə olmayıb, elə olub. Dedikodu gəzirdilər, güya mən boyuna gəzirəm. Bir yerdəyik, amma elə deyildi. Bu söz də getdi, çatdı bu birinci arvadının qulağına. O da bunu atdı küçüyə. Arvadı bunu bayra atandan sonra getdi bir otağını mənsul aldı. Hə, o vaxtı... Yoldaşım mənə zəng elədi, dedi ki, qızın xaricdə universitetə girib, 20 min pul lazımdır. Gəldim, dedim buna simulzara. Dedim, başıma bulan gəlib, qızıma pul lazımdır. 20 min, mənim yoxdur. Dedi, valla vermək istəyirdim, amma imkanım yoxdur. Gəl, belə eləyək, sən köç mənim evimə, o evi də sata, apar 20 mini ver, qızı var, geçsin oxusun, əlaçsız qaldım, dedim, yaxşı. İnsanam da elə, götürdüm onu, gətirdim evə. İki üç gün bunlarda qalandan sonra bax bu evdə, mənə bir təklif elədi. Dedi, sən arvadından boşanmışsan, gəl, gedək zaksa, kağız üzərində evlənək. Mən də əlaçsız qaldım, razı oldum. Day mənim sən sözüm yoxdur. Niyə? İnan mən söz tapa bilmirəm. Hə, hələ işdən çıxmağımı demirəm. Axı, mən deyirəm, layihələr yazırdım, gətirirdim, göstərirdim direktora. Nəysə, bir layihəni gətirdim, mənim layihəmə pul ayırdılar. Bu, mühasiblə bir olub, o layihənin pulunu yedilər. Direktor hər şeydən xəbər tutandan sonra ki, kimsə bu layihənin pulu yiyib, bunlar atdılar mənim üstümə. Güya mən öz layihəmin pulunu yemişəm. Məni işdən çıxartdılar. Ay qız, bu nə oyunda açın sən kişinin başına? Sən də inandın. Ay yalan der gözünün içinə qədər. Nədir, düz demirəm? Düz demirsən.
Sən heç nəyi düz demirsən. Sən heç vaxt ömründə düz danışmamsan. Ancaq mənəm, mən düz danışam. Bu özü pulları xərcləyib, atıb mənim boynuma, pıxaltının boynuna. Sonradan məsələ açıldı. Bunu da işdən çıxartdılar. Mühasibdə. Neçə illərdir bir yerdəyik, neçə illərdir rəfiqəyik, bacıyıq, dostuq. Və sən bunları məndə niyə gizlədirdin? Niyə bunları mənə demirdin sən? Belə əcəb eləmişəm. Əlimin içindən gəlir, içinin içindən gəlir. Orada bir noxud var, belə onun da içindən gəlir. Sonra ər mənim də özüm bilərəm. Vaxtında pulları xərcləyə bilirsən, sağa bilirsən, indi bir qəpik pulu yoxdur, indi küçüyə atmaqsın. Belə yaxşı eləmişəm, belə yemişəm, çəkmişəm başıma. Sonra necə məni qızdan üz-üzə qoydu, gör məni qızdan necə üz-üzə qoydu. Mən gör kimlə rəfiqə edirəm. Allah, sən saxla. İnan söz tapmıram. Nə biləm, mən artıq burada qalanmaram. Mən bir dəqiqədə burada qala bilmərəm. Getdim. Amma mən heç sənlə danışacağım sonra. Gözümüz aydın. Belə yaxşı yox, dalınca da belə qaradaş. Az deyən görüm, hara gedirsən? O məndən aldığım malların pulu 500 manat. Onu getir, qoy sonusu nə? Az, mənə də smuzer deyərlər. Az iki ay vaxt verim sənə mən. Az, indi belə bir günlə vaxt verir mən. Çəkin belə istəyir. Gətir 500 manatı qoy stolun üstünə. Vermirəm. Ağac ne, ağac ne diyor? Onu vermirəm. Sən öz başına zat san deyən vermir. Gətir qoy pulu stolun üstünə. Vermirəm. Necək? Buna göz durmur. Üz başına zassam belə. Mənə də smuzer deyər. Mənə də mən deyərdim. Sən ölürsən. Bu nə? Necək? Yardım deyəm görüm səni bir hala salım indi. Çıxmayram. Çıxmayram. Çıxmay bunu da atıb. Yox ey. Niyə atım ki? Yenə sataram da bunu pulun yerinə. Allah səni vurmuşdu. Mənə də smuzer deyərləri. Gör, sənin başı ön oynatacaq. Deyən? Bu da padruqa. Bu da sənin başı oynatacaq məmiş. Mən simozər olub, sən məmiş. Dur, əla. Dur, get, mənə çay gətir. Dur, get, çay gətir. Davlenim qalqıb, limon tök içinə çoxlu gətir. Ölürəm. Gətirmirəm. Yaxşı, nə olar? Götürmə. Heç belə əziyyət çəkmə. Sənin gör başına oynatacaq. Gedib özüm özümə çay gətirəm. Hələ ki, qolum var, əyağım var. Darıxma, deyən. Deyən, gör sizin başınıza mən nə oynatacaq. Onda mənə smuzer deməyəcək. Mətbələ getdi. Özünə çay getirdik. Gəlməmiş, danışaq. Yaxşı, yaxşı.